Bugünkü yaranmış situasiya Azerbaycan'da rejimi sertleşmeye esas vermir. BİGAZ'ın verdiği habere göre bunu Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov keçirilən brifingdə bildirib. İbrahim Məmmədov qeyd edib ki, operativ qərargah şənbə və bazar günləri hərəkətin məhdudlaşdırılması barədə təklifi qəbul etməyib. Karantin rejiminin daha da yumuşaldılması veya ləğv edilməsi hələlik məqbul deyil. Vəziyyət olduğu kimi qalır. Yaxın günlərdə yekun qərar elan olunacaq.